Cinayət Məcəlləsinin 148-1-ci maddəsinə əsasən bir şəxsin saxta profillərdən, saxta adlardan və hesablardan istifadə etməklə digər şəxsləri təhqir etməsi və ya böhtan atması cinayət məsuliyyəti yaradır. Həmin maddəyə əsasən əgər bir vətəndaş öz adını və ya özünün kimliyini, identifikasiyasını gizlətmək məqsədi ilə digər saxta adlardan, profillərdən və hesablardan istifadə etməklə kütləvi qaydada, yəni internet portallarında, internet informasiya məkanında başqa bir şəxsi təhqir eləyərsə, yəni onun şəxsiyyətini nalayiq formada alçaldarsa və ona böhtan atarsa, bu cinayət məsuliyyəti ilə nəticələnə bilər və həmin şəxsi 1000 manatdan 2000 manata qədər cərimə, 2 ilə qədər islah işləri, eyni zamanda 1 ilə qədər azadlığı məhdudlaşdırılması cəzası gözləyir.